Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram, ümid edirəm ki, yaxşısınız. Hal-hazırda mənim sizlərə təqdim etmək istədiyim video sırf dinləmə formatında olan kitablarla bağlıdır. Bəs bu kitablar nədir? Deməli, 1-2 saytı təqdim edəcəm və bu saytlar vasitəsilə siz istədiyiniz kitabı demək olar tapa bilərsiniz və bir çox dillərdə, məsələn, alman dilində, çin dilində, italyan, ispan dillərində və digər dillərdə həmin kitabları oxuya bilərsiniz. Əslində, bu saytı bir dəfə paylaşmışdım. Yenidən paylaşmağıma bir dənə səbəb var ki, bəzi dostlar mənim videolarımı demək olar ki, çoxsunu əvvəllər izləmirlər və onlara görə yenidən hər halda, bəzi hallarda təkrar paylaşıram. Məsələn, burada mən alman dilini götürürəm və alman dilindən bağlı bir çox kitablar var və səhifələr də çoxdur, baxın, neçə səhifədə kitabları yığıblar və pulsuz formatda da sizə hər hansı bir ödəniş tələb eləmir demək olar. Yükləyə də bilərsiniz və vaxt aşırı bunlara qulaq asa da bilərsiniz. Uğurlar. Yeni videolarda görüşərik. Əgər suallarınız olarsa mənə deyərsiniz və aşağıda da yerləşdirəcəm linkləri.